Amerika Birləşmiş Ştatlarına məxsus 8 hərbi gəmi Karib dənizinin cənubundakı Venesuela sahillərinə göndərilib. Financial Times nəşrinin iddiasına görə, gəmilərdə 4500-dən çox ABŞ hərbiçisi var. Bu da belə bir sıxlığın nadir hallarda müşahidə edilən region üçün ciddi artımdadır. Hətta Donald Tramp administrasiyası Venesuela liderinin həbsinə aparan məlumat üçün 50 milyon dollar mükafat da vəd edib. Məsələ, uyğunçucdan ödə İki liderin karşılıklı anlaşamamaları abu altında sopa gösteriyor. Mesela artık Amerika abu altında sopayı bıraktı. Savaş gemisi şu an e, Venezuela'nın e, sınırında e, ya da e, misaki milli sınırlar içerisinde. Yani buradaki e, belki de bir savaşın e, fitili bile başlayabilir ya da e, yeniden bir yönetim oluşturacak şekilde Amerika Venezuela bir iş kargaşa e, ya da e liderliyi dəvrimi projesini də devreye sokabilir. Amerika Birləşmiş Ştatlarının göndərdiyi donanmaya 3 Smines, 2 desant, 1 amfibiya hücum, 1 kreyser və 1 sahil döyüş gəmisi daxildi. Trump administrasiyası bu addımları narkotik ticarətinə qarşı mübarizənin bir hissəsi kimi qiymətləndirir. Maduro isə Abeşirin bu istiqamətlə bağlı bütün ittihamlarını rədd edir. Hətta Venesuelanın BMT-dəki səfiri Samuel Moncada Baş katib Antonio Guterreslə görüşü zamanı ölkəsi ilə Abeşi arasındakı gerginlikten de söz açıp o BMT resmisinden Washington'un tehdit karakterli emellerine son vermesini karşı edip ekspertlerin fikrince indi prosesler 3 istigamet üzere inkişaf edebilir Birincisi Donald Trump e, Venezuela'ya olan baskıyı e, daha fazla arttırarak e, Maduro'yu devrebilir İkinci seçenek de e, Amerika Birleşik Devletleri e, Maduro'yu havadan hava harekatıyla e, başkanlık sarayına e, birkaç saldırı yapıp e, yine hükümetten ve yönetimden el çektirebilir. Üçüncü bir seçenek de Rusya ve Çin'in özellikle Birleşmiş Milletler'e de Birleşmiş Milletler'inde devreye girerek e, krizi, e, kriz riskini yani savaş riskini biraz daha üst düzey e, seviyeye ə e, çıxarabilir. Qanuni cəhətdən ABŞ-nin bu addımı 1973-cü il müharibə səlahiyyətləri qətnaməsinin pozulması hesab edilir. Çünki hərbi gəmlərin göndərilməsi yalnız Konqresin konstitusiyaya uyğun olaraq icazə verə biləcəyi bir döyüş hərəkətidir. Həmin qanun prezidentin Konqresin təsdiqi olmadan müharibə elan edə bilməyəcəyinə dair fərman verən federal qanundur.